2018-ci il ərzində Qazax rayonunda kənd təsərrüfatı məhsulları istehsalı ilə məşğul olan 9537 nəfərə 1.211.700 manat subsidiya verilib. 245 nəfərə subsidiyanın verilməsi üçün sənədlər Respublika Komissiyasına təqdim edilib. Rayon Dövlət Aqrar İnkişaf Mərkəzinin direktoru Həmid Pənahovun sözlərinə görə, rayonda 2018-ci ilin məhsulu üçün 9102 hektar buğda sahəsindən 33309.5 ton məhsul istehsalı olunub. İstehsal edilən məhsuldarlıq 125.3 sentiner olub. Ümumi əkin sahəsi 20633 hektar olub ki, bu da ötən ildən 1937.20 hektar çoxdur. 2018-ci ilin payızında 2019-cu ilin məhsulu üçün 12555 hektar payızlıq taxıl, o cümlədən 8305 hektar buğda, 4250 hektar arpa səpilib. 2019-cu ilin yaz əkini üçün 1302 hektar sahədə qış çumu aparılıb. Təbii ki, son illər aqrar sahənin inkişafına ölkəmizdə böyük önəm verilir. Bununla bağlı dövlət dəstəyi var xüsusi. Ümumiyyətlə, baramaçılığın inkişafı ilə bağlı cənab prezident xüsusi proqram qəbul etmişdir və bu proqram rayonumuzda uğurla həyata keçirilir. Uzun illərdən sonra 3 ildə rayonda barama istehsalına başlanılıb. Baramaçılığın inkişafında əsas rol oynayan yem bazasının yaradılması üçün 2016-2018-ci illərdə 52500 ədəd tut tinci bastırılıb ki, onun da 19500 ədədi yerli, 33000 ədədi Çin Xalq Respublikasından gətirilən tinclərdir. 2018-ci ildə rayonda 130 qutu ipək qurdunu yetişdirərək 6262 kiloqram barama istehsalı olunub. Halbuki 2016-cı ildə 1502 kiloqram, 2017-ci ildə isə 4623 kiloqram barama istehsal edilib. Elvin Qudrətov, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.